Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizi Pirşağıdan salamlayıram. Sizə təqdim etdiyim bu gözəl 2 mərtəbə üstü mansarlı ev Pirşağıda Tonqal restoranının yaxınlığında işləyir. Əzizlərim, görürsünüz, ərik nə gözəl çiçəkləyib. Həyətdə əzizlərim növbə-növ bar verən meyvə ağacları. Əncil, tut, hər ağaçdan var. Yapon əzgili. Həyətdə gördüyünüz kimi bisetkası, manqalinisi. Yay mətbəxi, burada kombinin damı, əziz izləyicilərim, həyətdə 5-8-ə basenisi. Həyət üçün yenə əlavə əldamı. Həyət üçün sanuzeli. Evin iki tərəfindən girişi var. Gedəyin əzlərim, evimizlə sizi tanış edeyim. Evimizin böyük tərəfində, bax gördüyünüz kimi belə qarajı, xodu çölədir. İndi də əzlərim gedən evimizə sizi tanış edeyim. Əzlərim, evimiz ümumi 7 otaqdan ibarətdir. 2 mərtəbə üstü mansar. Qiyməti 300 min manatdır. Sənəti paket qubca. Evində 12 sot torpağında qubcası var. Bura əzlərim evimizin giriş hissəsidir. Bura qonaq otağı. Bura ailə yataq otağı. Ailə yataq otağının içində sanuzeli də var. Burada yenə bir ailə yataq otağı. Bura sanuzel. Pilləkanın altında qladovka. Bura mətbəx. Əzizlərim, qeyd etdiyim kimi ev ümumi 7 otaqdan ibarətdir. Qiyməti 300 min manatdır. Sənəti paket qubca. İndi isə gedərik 2-ci mərtəbə və mansarla tanış olaq.